Bakıda dayanma durma qadağan olan küçələrdə parklanma yeri yaradan nəzarətçilər günü-gündən artmaqda davam edir. Belə nəzarətçilərdən biri də Ukrayna dairəsindəki parkın qarşısındadır. Bu barədə sürücülərdən biri sosial şəbəkələrdə məlumat yayıb. Avtosferas xəbər verir ki, nəzarətçi avtomobillərin parklanmasına şərait yaradaraq yolu zəbt edir. Sürücülərə isə bildirir ki, burada kamera çəkmir. Onun səmimiyyətinə inanan sürücülər avtomobili park edir və bir neçə dəqiqədən sonra sürprizlə qarşılaşır. Dayanma qadağan edildiyi üçün kameralar vasitəsilə cərimə tətbiq edilir. Sürücülərə tövsiyə edirik ki, dayanma durma qadağan edilən istənilən küçədə nəzarətçilərə inanmasınlar. Kamera olmayan ərazilər olsa belə həmin yerlərdə xidmət aparan yol polis əməkdaşları bort kompüter vasitəsilə cərimə tətbiq edir. Nərmin Əkbər, Avtosferas.